dostlar Avacıq mahalındayıq. Qədimdən bəri bu mahalla neçə kəndlə birlikdə Avacıq deyiblər. Avacıq yox, dəştək. Ağalar mərkəzdə oturanlar narahat olurlar. Vəx qoyublar, çalışıblar buranın neçə yüzyıllıq tarixi türkü adını dəyişib Avacığı dəştəkə çevirsinlər. Galibdir, 20 ildir bu adı dəyişiblər, ancaq cəmaatın qorxusundan yavaş-yavaş billəndirirlər. İlk olaraq şinasnamələrdə dəştək yazıblar, sonra idari çarşağında dəştək eləyiblər, indi yavaş-yavaş tablolarda da dəştək yazırlar. Ay o adamlar şey atıbsız, siz yox siyasət içi qəbul eləyə bilmir, bizim bir məntəqəmizin adı türkü qalsın və onu farsiyə çevirib dəştək eləyir. Baxın, bir bu adamlar bu siyasət bizim dilimizin, tariximizin, fərhəncimizin başına nə oyunlar gətirə bilərlər və gətiriblər də. Galibdir, bu tərcüməni də düz şəkildə əncam verməyiblər. Avacıq iki bəxşdən dəşkil tapıbdır. Ava belaviyyicıq. Ava türküdə, fərhəncə lüğətə baxsanız, oba ya həmin yuvadan tutulubdur. Cıq da yəni kiçik anlamındadır. Örnək olaraq baxçacıq, yəni balaca bir baxça. Qalacıq, qala yəni qala. Cıq da yəni balaca bir qala. Avacıq da yəni kiçik bir el oba. Bunlar dəşti gətirib obanın yerinə qoyublar və ək kimi təhqiramiz bir həsvəndi eyni mərdəkdə, doxtərəkdə onun yerinə gətiriblər və ehsas eləyiblər ki, bunu düz tərcümə eləyiblər. Yəni iki bəxşdən təşkil davıb. Bunlar həm iştiba işləyiblər, bizim təhrif eləyiblər məntəqəmizin adını, həm də bir təhqiramiz ad qoyublar. Bura Avacıqdır qədimdən bəri, Avacıqda qalacaq.